Salam izlerim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz Azərbaycan qalaları ilə bağlıdır. Sizcə qədimdə qalalar hansı məqsəddə tikilirdi? Ümumiyyətlə, bundan əvvəlki mövzuda da biz bildik ki, Qız qalasının tikilmə məqsədi deyilirdi ki, əvvəl məbəd kimi, daha sonra isə müdafiə məqsədi ilə istifadə olundu. Amma qalaların əksəriyyəti müdafiə məqsədi ilə tikilir. Müdafiə məqsədi dediyi də nə başa düşürük? Yəni, bura düşmən hücum eləyəndə çətinlik çəkir. Buranı ram etmək çox çətin olur. Nəyə görə? Çünki hündürdə tikilir və daşlıq, qayalıq ərazidə tikilir. Təbii ki, bura gedib çıxmaq, bura qoşun irəlilətmək olduqca çətin olur. Bu qalanın da divarları çox möhkəm olduğu üçün ona görə yaxşı müdafiə və mühafizə edə bilir. İndi isə gəlin mətnimizi oxuyaq. Qalalarımız. Azərbaycanda çoxlu qalalar var. Bu qalaların əksəriyyəti hündür qayalıqlarda, dağların zirvəsində salınıb. Düşmən təhlükəsi yarananda yurdun ahılları, qız gəlinləri, körpələri bu qalalarda qorunublar. Ahıl sözünün mənası yaşlılar deməkdir, yəni yaşlıları, qocaları, qız gəlinləri, körpələri bu qalalarda qorunublar. Xalq arasında qalalar onların adları ilə bağlı müxtəlif əhvalatlar söylənilir. Deyilənə görə, Nadir Şah Azərbaycanda hökmranlıq edən zaman Şəki əhalisi onun əmrlərinə tabi olmaq istəmir. Buna görə də Nadir Şah Şəkiyə böyük bir qoşun yeridir. Şəki xanın cəmatı dağın başında qalaya yığır. Qoşun qalaya yaxınlaşmaq istəyəndə, əhali onların başına çaydaşları qatran yağdırır. Nadir Şah qalanı bir neçə gün mühasirədə saxlaya bilir. Lakin Şəki cəmatını diz çökdürə bilmir. İşi belə görən Şah qalaya yaxınlaşır və qəzəblə qışqırır. Bu qalanın sirri nədir? Necə qaladır ki, onu almaq olmur? Bu zaman qaladan gələn səs qayalarda əks-səda verir. Gələrsən, görərsən. Deyilənə görə o vaxtdan bu qala gələrsən, görərsən adlanır. Azərbaycanın qeyri-adi qalalarından biri də Zaqatalar oyununda yerləşir. Bu qalanı tikmək üçün qayanı çapıb oyuq açıblar. Vaxtı ilə bir çox sərkərdələr bu qalanı ərə keçirmək istəyirmişlər. Rəvayətə görə, Əmir Teymurun qalaya hücumu zamanı bura Pəri adlı qız başçılıq edirmiş. Pəri sərkərdənin güclü ordusu qarşısında xeyli müqavimət göstərir. Bu hadisədən sonra qalanı Pəri qalası adlandırmışlar. Başqa bir rəvayət də var. Deyilənə görə düşmən ordusu yaxınlaşanda kənd cəmatı elin gəlin və qızlarını bu qalada gizlədərmiş. Qalanın adı da elə bununla bağlı olmuşdu. Elin pərilərini, qızlarını gizlədən qala. Uşaqlar, gəlin söz boxçamızdakı sözlərə diqqət eləyək. Burada qatran sözü var, əzəmətli və sıldırım sözü var. Hər birinə diqqətlə baxaq. Qatran nə deməkdir? Qatran ağacın qabığından əmələ gələn bərk və yapışqan maddədir. Sıldırım sözünün mənası, eşitmişsiniz də, yəni sıldırım qayalar. Yəni, nisbətən hündür, dik, uçurum, yəni dik qayalara deyilir, yarğan, yəni bu şəkildə. Əzəmətli, möhtəşəm, böyük, ecazkar deməkdir. Bunu əvvəlki əzəmətli sözünün mənasını əvvəlki yəni söz boxçalarından da görmək olurdu. Orada möhtəşəm sözünün sinonim kimi, yaxın mənalı sözü kimi verilmişdi. Söz boxçasına nəzər yetirdiksə, indi isə gəlin tapışıqlara keçək. Mətnə görə doğru fikirləri müəyyən edin. Gələrsən, görərsən, qalası Zaqatalar oyununda yerləşir. Uşaqlar, bu yanlış fikirdir. Biz baxdıq mətində. Gələrsən, görərsən, qalası harda yerləşir? Baxın, gələrsən, görərsən, qalası harda yerləşir? Əlbəttə ki, Şəkidə. Zaqatalada yerləşmir. Zaqatalada yerləşən hansı idi? Pəri qalası idi, düzdür. Ona görə biz deyirik ki, bu fikir nədir? Yanlış fikirdir. Gələrsən, görərsən, qalası Zaqatalada yox, Şəkidə yerləşir. İkinci cümlə. Pəri qalasının başçısı mərd və cəsarətli xanım idi. Bəli, rəvayətə görə belə deyilirdi. Baxın. Əmir Teymurun qalaya hücumu zamanı bura Pəri adlı qız başçılıq edirmiş. Yəni, güclü ordusu var imiş, xeyli müqavimət göstərirmiş. Deməli, bu onun doğrudan da cəsur mərd olduğundan xəbər verir. İkinci cümlə doğrudur. Üçüncü cümlə. Nadir Şah şəkilləri təslim olmağa məcbur etdi. Uşaqlar, belə bir cümlə var idi. Əksinə, şəkillər Nadir Şaha təslim olmadılar.
Hətta qışqırırdı Nadir Şah. Deyirdi ki, bu qalanın sirri nədir? Əks-səda verən bir səs yayılır ki, gələrsən, görərsən. Yəni, əgər təslim edə bilsəydi, bu belə deyilməzdi. Nadir Şah əlbəttə ki, şəkilləri təslim edə bilmədi. Buna görə də deyirik ki, yanlış fikirdir, şəkillər təslim olmadı. Dördüncü cümləyə baxaq, qalaların adının yaranması müəyyən əhvalatlarla bağlıdır. Əlbəttə, baxın, bu düzdür. Bayaq da dedik, gələrsən, görərsən, qalası necə yaranmışdı? Nadir Şah ala bilmirdi, qışqırmışdı ki, bəs bu qalanın sirri nədir, necə ala bilmək olmur bunu? Və oradan əks-səda verilmişdi ki, gələrsən, görərsən, məhz bu sözə görə gələrsən, görərsən qalası olmuşdu, addanmışdı. Eyniylə də Əmir Teymurun hücumu zamanı Zaqatala'dakı Pəri qalasına, yəni Pəri başçılıq edirmiş, Pəri adlı qız başçılıq edirmiş və buna görə də necə adlanırmış? Pəri qalası adlanırmış. Yəni doğrudan da müəyyən əhvalatlarla bağlıymış. Ona görə də dördüncü cümlə düzdür. Qədimdə qalalardan müdafiə məqsədi ilə istifadə olunurdu. Əlbəttə ki, bu hər iki qalada görə bilirik bunu. Gələrsən, görərsən qalasında da kimsə hücum eləyir, hər kəs ora yığışır. Pəri qalasında da görürük ki, hər kəs ora yığışır müdafiə olunmaq üçün. Deməli, bu cümlə də düz cümlədir, yəni doğrudur. İndi isə C-yə baxaq. Mətnin girişində və sonluğunda verilən məlumatlar hansı qalaya aiddir? Cavabınızı əsaslandırın. İndi baxaq mətnin giriş hissəsinə, diqqətli olaq. Mətnin giriş hissəsi əlbəttə ki, bu hissədir. Daha sonra isə əsas hissəyə keçid edilir. Azərbaycanda çoxlu qalalar var. Bu qalaların əksəriyyəti hündür qayalıqlarda, dağların zirvəsində salınıb, düşmən təhlükəsi yarananda yurdun ahılları, qız gəlinləri, körpələri bu qalalarda qorunublar. Xalq arasında qalalar onların adları ilə bağlı müxtəlif əhvalatlar söylənir. Yəni, bu ümumi olaraq biz bunu nə götürə bilərik? Giriş hissə götürə bilərik. Uşaqlar, bu hissədə hər hansısa bir qalanın adı vurgulanıb, xeyr. Sadəcə ümumi qalalardan danışır. Nə üçün tikilirlər, nə məqsədlə tikilirlər, bundan danışılır. Düzdür, indi mətnin sonluq hissəsinə baxaq. Mətnin sonluq hissəsində deyilir ki, qalalar Azərbaycanda çox tarixi hadisələrin şahidi olub. Bu qalalarda görkəmli tarixi şəxsiyyətlər yaşayıblar. Tariximizi unutmamaq üçün qalalarımızı qorumalıyıq. Bu da sonluq hissəyə aiddir. Yenə burada ümumi qalalardan danışılır. Onda biz belə deyirik ki, konkret bir qalaya aid deyil mətnin giriş və sonluq hissəsi. Hər iki qalaya aid ola bilər. Çünki ümumi olaraq qalalardan danışılır. Ona görə də deyirik ki, hər iki qalaya aiddir. Baxın, yazmışam. Hər iki qalaya. Çünki giriş və sonluq hissədə qalalarla bağlı ümumi məlumat verilir. Xüsusi olaraq hər hansı qalanın adı çəkilmir. Gələrsən, görərsən və Pəri qalası haqqında məlumat əsas hissədə verilib. Yəni, girişdə və sonluqda deyil, əsas hissədə verilib olar haqqında məlumat. Giriş və sonluq hissədə sadəcə ümumi qalaların xüsusiyyətlərindən danışılır. Belə, indi isə Ç tapışırığına baxırıq. Mətindəki məlumatlardan və şəkillərdən istifadə etməklə qalaları təsvir edin. Uşaqlar, burada şəkilləri verilib. Baxın, bu gələrsən, görərsən qalasının şəklidir. Bu isə Pəri qalasının. Baxın, bunlar Pəri qalasının şəklidir. Birincidə isə gələrsən, görərsən qalası. Yəni, burada çətin deyil ki, seçmək. Elə ikinci şəkil Pəri qalasıdır, düzdür. Pəri qalası. Birinci şəkildə gələrsən, görərsən. Harada yerləşirdi? Gələrsən, görərsən Şəkidə, Pəri qalası isə Zaqatalada yerləşirdi. Belə. Bunu şəkillərdən tapmaq olar. Çünki şəkilləri verilib. Boş yerə, yəni biz özümüzdən tapmırıq onları. Deməli, çey tapışığına baxaq. Burada da qeyd etmişəm. Birinci şəkildə gələrsən, görərsən qalası. İkinci şəkildə Pəri qalasının təsviri verilmişdi. Belə. D-yə baxırıq. Keçmiş zamanda qalaların tikintisini göz önündə canlandırın. Bu zaman insanlar hansı çətinliklərlə üzləşə bilərdilər? Uşaqlar, əvvəlcə deyim ki, biz bayaq da dedik, qalaların tikilməsi doğrudan çox çətin proses idi. Əgər indinin özündə belə qala tikməyə çalışsalar, yenə də çətin olar. Baxmayaraq ki, indi müasir texnikalar var, texnologiya inkişaf eləyib. Yenə də çətin olar. Çünki düşünün ki, çox daşlıq, qayalıq bir ərazidə tikməyə çalışırsınız. Əvvəlcə o qayaları, daşları yonmağa çalışmalısınız, bir formaya salmalısınız, həcmə salmalısınız. Bunun üçün doğrudan əziyyət tələb olunur.
İkincisi, çox hündür ərazilərdə, yəni uçurum yaxınlığında, sıldırım qayaların yaxınlığında, yəni belə yaxınlarda, belə yerlərdə tikilir, inşa edilir bu qalalar. Və doğrudan da çətin olur onların inşası. Belə deyə bilərik ki, məsələn, D-də qalaların daşlı, qayalı yerdə, hündür ərazilərdə tikildiyi üçün onları ərsəyə gətirmək çətin olurdu. Müdafiə məqsədi ilə inşa edilən qalalar əlçatmaz mövqelərdə olurdu. Bayaq da dedi, bu nə üçün belə tikilir? Düşmənin hücumundan qorunmaq üçün. Hündür ərazilərə qalxmaq, daş və qayalarla işləmək üçün müasir texnikalar lazımdır. Bu günümüzdə belə çətinliyi olan bu kimi işlərin keçmişdə necə həll edildiyi sual doğurur. Əlbəttə ki, yalın əllər və arabalardan istifadə edərək buna nail olmuşlar. İndi özünüz təsəvvür edin ki, bu nə qədər çətin bir proses olub. Yalın əllə işləmək, arabalarla daşımaq, hansı ki o işlənəcək vasitələri və insanlar doğrudan da burada çox əziyyət çəkiblər, çox əmək çəkiblər, əmək göstəriblər. Belə. Keçək növbəti tapşırığımıza 2 ada. Qalalarımız mətnində hansı tarixi şəxsiyyətlərin adı çəkilir? Uşaqlar, baxın. Hansı tarixi şəxsiyyətlərin adı çəkildi burada? Nadir Şah. Hansı ki, gələrsən, görərsən, qalasına hücum etmişdi. Bir də Əmir Teymur. Hansı ki, Pəri qalasına hücum etmişdi. Yəni, qoşun yeritmişdi. Nadir Şahla Əmir Teymurun adı çəkilir. Baxın, qeyd etmişəm sağ hissədə Nadir Şah və Əmir Teymur. İndi isə B tapşırığına baxırıq. Məlumat vərəqlərini oxuyun. Nadir Şah. Doğum tarixi 1689-cu il, ölüm tarixi 1747-ci il, hökmranlıq etdiyi dövlət Əfşarlar. Onun adı hətta belə gedirdi, Nadir Şah Əfşar, yəni açılışı tam olaraq belə idi. Hökmranlıq illəri 1736-1747-ci illər, əlavə məlumatlar Xorasanda sadə bir ailədə doğulub, ana dili türk dili olub, böyük sərkərdə kimi şöhrət qazanıb, Hindistanı, Əfqanistanı da işğal edərək böyük dövlət yaradıb. Bu Nadir Şah haqqında məlumat idi. İndi isə Əmir Teymur, doğum tarixi 1336-cı il, ölüm tarixi 1405-ci il, hökmdarlıq etdiyi dövlət Teymurilər, hökmranlıq illəri 1370-1405-ci illər, əlavə məlumatlar, türk, fars, ərəb dillərini bilib, bir çox ölkələri fəth edib, döyüşlərin birində ayağından yaralanıb, bundan sonra ömrünün sonuna qədər axsayıb, ona görə də Teymurilən ləqəbi ilə məhşurlaşıb. Yəni, düzdür, ən mədəni ifadəsi Teymur ləngi idi, çünki ləng yeriyirdi ayağından yaraldığı üçün. Bəzi ifadələr, bəzi yerlərdə hətta Topal Teymur kimi gedir. Düzdür, bu ifadə mən çox qarşıyam, çünki çox biədəb, qeyri-etik səslənir. Ona görə Teymur ləngi daha münasibdir demək. Yenə deyirəm, ayağından zədələndiyi üçün, zədə aldığı üçün yavaş yeriyirdi. Yəni, axsayan insanlar yavaş yeriyir, onu bilirik. Və buna görə də Teymur ləng, yəni ləng yeriyən mənasında. Oxuduq, daha sonra isə C-yə baxırıq. Yuxarıdakı məlumatlardan istifadə etməklə aşağıdakı suallara cavab tapın. Hansı hökmdar əvvəl yaşayıb, Nadir Şah yoxsa Əmir Teymur? Uşaqlar, bunun cavabını tapmaq üçün əvvəlcə baxırıq. Doğum tarixlərinə baxırıq, başqa heç bir şey. 1689-cu ildə Nadir Şah dünyaya gəlib, 1336-cu ildə isə Əmir Teymur. Hansı daha əvvəl yaşayar sizcə? Əlbəttə ki, Əmir Teymur. Əmir Teymur Nadir Şahdan daha əvvəl yaşayıb. Gəlin burada göstərəm, baxın, yazmışam sağ hissəyə. Nadir Şah neçə yaşında hökmdar olub? Burada hökmdar olub deyirsə, hökmranlıq illərinə baxırsınız uşaqlar. Baxın, Nadir Şah neçə yaşında hökmdar olub? Deməli, onun doğum tarixi ilə bir də hökmranlığa başladığı ilə baxmaq lazımdır. Doğulub 1689-cu ildə hökmranlıq edib 1736-cı ildən, yəni başlayıb 1736-da. Deməli, 1736-dan 1689 çıxacaq. Düzdür? Bəli. Deyir ki, Nadir Şah neçə yaşında hökmdar olub? Tapırıq ki, 47 yaşında hökmdar olub. Sağ hissədə yazmışam. Daha sonra, Nadir Şah neçə il hökmranlıq edib? Aha, indi bunu tapmaq üçün hökmranlıq illərinə baxırıq. 1736-1747. Deməli, 1747-dən 1736 çıxacaq hökmranlıq illərini tapmaq üçün. 1747-dən 1736 çıxanda 11 il qalır. Yəni, 11 il hökmranlıq etmiş olub.
Daha sonra növbəti sualımıza baxırıq. Əmir Teymur neçə il yaşayıb? Artıq burada yaşamağı deyir uşaqlar. Baxın, Əmir Teymur doğulub 1336-da, vəfat eləyib 1405-də. Düzdür? Yaşamaq elə bunlar deməkdir də, doğulduğu andan, öldüyü andan qədər. 1405-dən çıxırıq 1336-na. Cavab eləyir 69. Yəni, Əmir Teymur 69 il yaşayıb. Çeyə baxırıq, qruplarla iş, məlumat vərəqlərindən istifadə etməklə qalalarımız mətni genişləndirib nəql edin. Birinci qrupa gələrsən, görərsən qalası, ikinci qrupa pəri qalası. Uşaqlar, burada çətin bir şey yoxdur, uzun uzadı yazmağa da buna ehtiyacı yoxdur, gələk bütün mətni köçürək. Gələrsən, görərsən qalası. Kim hücum eləmişdi, kim qoşun yeritmişdi bura? Nadir Şah, düzdür. Məlumat vərəqlərinə baxın, məlumat vərəqləri də kimlər haqqındadır? Əlbəttə ki, Nadir Şahla Əmir Teymur. İndi baxırıq, gələrsən, görərsən qalasına aid hansı idi? Nadir Şah. Çünki o hücum eləmişdi. Deməli, Nadir Şahın adı çəkilən yerdə mətni belə genişləndirə bilərsiniz ki, Nadir Şah bu ildə doğulub, bu ildə hökmranlıq eləyib, bu dövlətin başçısı olub, bu şəkildə. Yəni, məlumat vərəqində qeyd edilən məlumatlara əsasən Nadir Şahın adı çəkilən yerdə bu məlumatları verib mətni genişləndirə bilərsiniz. Daha sonra Pəri qalası. Pəri qalasında da kim hücum eləmişdi? Əmir Teymur hücum eləmişdi. Elə eyni ilə Pəri qalasında da Əmir Teymurun adı çəkilən kimi Əmir Teymur haqqında məlumat verirsiniz və yenə də qalalarımız mətnini bir qədər genişləndirmiş olursunuz. Mən burada da qeyd eləmişəm. Burada gələrsən, görərsən qalası haqqında danışılarkən Nadir Şahın adı çəkilir. Məhz bu yerdə Nadir Şahla bağlı məlumat vərəqindəki cümlələri qeyd etmək olar. Eyni zamanda Pəri qalası ilə bağlı hissədə Əmir Teymurun adı çəkilir. Əmir Teymur haqqında məlumatları isə həmin hissədə qeyd etmək olar. Belə, indi isə keçək növbəti tapşırığa 3 aya. Bu bölmədə oxuduğunuz hansı mətində möcüzəli hadisəyə rast gəlinmir? Uşaqlar, biz bilirdik ki, möcüzəli, reallığa uyğun olmayan, həqiqəti əks etdirməyən, yəni yarı uydurma, yarı real, yəni bu hadisələr necə adlanırdı? Yəni bu mətnlər daha doğrusu əfsanə deyilirdi, düzdür? Hər hansısa bir hadisənin yaranma səbəbini insanlar tapa bilmirdi və buna uyğun bir reallığa uyğun olmayan hər hansısa bir hadisə, əhvalat uydururdular, düzdür? Möcüzəvi bir əhvalat. Bu da nə adlanırdı? Əfsanə. İndi isə deyir ki, bu bölmədə oxuduğunuz hansı mətində möcüzəli hadisəyə rast gəlmədiniz? Aldədə əfsanəsi. Aldədə əfsanəsində möcüzə var idi, əlbəttə ki. Deyirdi ki, dağ bütün düşmənləri geri qaytardı, qoymadı. Yəni, sizcə belə bir şey ola bilər. Yəni, istəyən adam dağı daşıb gələr, düzdür. Bu, sadəcə bir dağın əzəmətini göstərmək üçün vurgulanan bir necə deyim, işarə idi. Bundan sonra, daha sonra var idi Aldədə əfsanəsi. Aldədə əfsanəsində nə deyilirdi? Aldədə kişi odda yanmır, düzdür. Onun odda yanmamağı, əlinə verilən quzunun bişib kabab olması, amma ona heç nə olmaması. Burada nə edirdi? Bağdat xəlifəsi. Yadınıza gəlirsə, o mətni də oxumuşduq. Bağdat xəlifəsi öz adamlarını göndərir ki, əgər belə bir şey həqiqətən varsa, onda o adama toxunmayın. Amma yoxdursa, nə edin? Boynunu vurun. Yəni, adamları da gəlir, görür ki, düzdür və s. velaxır. Amma həqiqətdə, söhbət indiki həyatımızdan gelir, belə bir şey yoxdur, düzdür. Biz buna uyğun deyə bilərik ki, aldədə əfsanədir. Çünki necə ola bilər ki, insan odda yanmasın? Və yaxud necə ola bilər ki, çubuq atın, çubuqlar geçsin, ayrı-ayrı yerlərdə, uzaq-uzaq yerlərdə olan dağların başına düşsün? Bu mümkündür, uşaqlar. Xeyr. Ona görə deyir ki, aldədə əfsanədir. Oddar qızı. Oddar qızında da qız nə etmişdi? Alovdan yaranmışdı, düzdür? Alov qıza çevrilmişdi. Daha sonra bir nəfər o boyda qoşuna, orduya qalib gəlmişdi. Yəni, bu, əlbəttə ki, möcüzəvi haldır. Reallığa uyğun deyil. Ona görə deyirik ki, bu da bir əfsanə deyil. Amma qalalarımız mətnində, hansı ki bugün keçdi, bu mətnində belə bir şey yoxdur. Yəni, doğrudan da Nadir Şah da hücum eləyib, yəni tarixi hadisədir, hücum eləyib, gələrsən, görərsən qalasına. Daha sonra isə Əmir Teymur da Pəri qalasına hücum eləyib. Sadəcə nə üçün bu qalalara bu adlar verilib? Rəvayətə görə bu şəkildə deyilir ki, rəvayətə görə
əks-səda olub, gələrsən, görərsən ona görə. Rəvayətə görə, Pəri adlı qız başçılıq edirmiş ona görə. Yoxsa başqa qalan hər şey burada reallığa uyğundur, yəni tarixi hadisədir. Sadəcə, qalaların adları ilə bağlı olan hissə rəvayət adlanır. Rəvayətlərdə də əsasən deyilənə görə, rəvayətə görə kimi ifadələrdən istifadə olunur. Deməli, deyirik ki, burada hansıdır qalalarımızdır? Gəlin, o hissəyə də baxaq. Burada da deyirik ki, qalalarımızdır, yazmışam. Yadda saxla rəvayət. Rəvayətdə hər hansı tarixi yer və ya şəxsiyyətin adı çəkilir. Əfsanədən fərqli olaraq bu mətnlərdə möcüzəli əhvalatlar olmur. Rəvayətlərdə çox zaman deyilənə görə, rəvayətə görə ifadələri, sözləri işlədilir. Mətni oxuyun. Onlardan hansı rəvayətdir? Uşaqlar, iki mətn verilib bizə. Onları oxuyacaq və seçəcək, görəcək ki, hansı rəvayətdir. Bir gün Əmir Teymur qoşunu ilə hərbi yürüşə çıxır. Gəlib bir şəhərin yanında düşərgə salır. Şəhər hakiminə xəbər göndərir ki, təslim olsun. Deyilənə görə şəhər hakimi müdrik adam imiş. O özü ilə hədiyə olaraq 8 qul götürüb Teymurun huzuruna gəlir. Keçmişdə türklər hədiyə aparanda hər şeydən 9 ədəd verərmişlər. Ona görə də Teymur təəccüblə soruşur. Niyə 8 qul gətirmisən? Şəhər hakimi cavab verir. 9-cu mən özüməm. Bu cavab Teymurun çox xoşuna gəlir. O, şəhərə toxunmayıb yoluna davam edir. İndi isə ikinci mətnimizə keçirik. 1402-ci ildə Ankara yaxınlığında Osmanlı Sultanı ilə Əmir Teymur arasında döyüş olmuşdu. Döyüşdən əvvəl Əmir Teymur Sultana məktub yazıb təslim olmağı tələb edir. Sultan isə ona rədd cavabı verir. Onlar razılığa gələ bilmirlər. Ağır döyüş başlayır. Əmir Teymurun ordusu sayca çox olur. Buna görə Sultan davam gətirə bilmir. O, geri çəkilməyə məcbur olur. Beləcə, Ankara döyüşü Əmir Teymurun qələbəsi ilə başa çatır. Hər iki mətnimizi oxuduq uşaqlar, sizcə bunlardan hansı rəvayət ola bilər? Əlbəttə ki, bunlardan birincisi rəvayətdir uşaqlar. Nəyə görə? Baxın, burada deyilənə görə sözündən istifadə olunub. Həm də görürük ki, burada sadəcə 9 ədəd verərmişlər. Keçmişdə türklər hədiyə aparanda hər şeydən 9 ədəd verərmişlər. Yəni, bu şəkildə danışılır, nəql olunur. Amma ikinci mətnimizə baxın. İkinci mətndə konkret sırf tarixi faktlardan söhbət gedir. 1402-ci ildə olan Ankara döyüşü Osmanlı Sultanı ilə olmuşdu. Deməli, bu tarixi hadisədir və informativ mətndir. Informativ mətn nəyə deyilirdi? Məlumat xarakterli olan, məlumat verici mətnlərə informativ mətnlər deyilirdi. Yəni, bu da məlumat xarakterli bir mətndir. Üstəgəl də bu mətndə tarixi hadisədən bəhs olunub. Yəni, burada hər hansısa bir rəvayətdən deyil, tarixi hadisədən bəhs olunub. Amma birinci mətndə rəvayətdir. Həm də burada deyilənə görə ifadəsi də işlədilib. Gəlin, indi dəqiq baxaq, nə yazmışıq. Baxaq. Birinci mətn rəvayətdir, deyilənə görə ifadəsi işlənib. İkinci mətn tarixi hadisə ilə bağlıdır. 1402-ci il Ankara döyüşü. Yəni, bu şəkildə. Daha sonra C-də deyir ki, qeydlər götürməklə brilliant qaşlı üzük mətnini dinleyin. Bu mətnin rəvayət olduğunu əsaslandırın. Gəlin, indi mən sizə həmin mətni oxuyum. Sizsə mətnə uyğun, yəni dinləmə mətninə uyğun. Söyləyin ki, bu doğrudan da rəvayət ola bilər, yoxsa deyil. Baxaq. Deyilənə görə, bir gün Hacı Zeynalabdinin könlünə balıq ləvəngisi düşür. Aşbazını bazara göndərir ki, balıq alsın. Aşbaz birazdan əli boş qayıdır. Deyir ki, bazarda bir dənə də olsun təzə balıq yoxdur. Hacı özü bazara gedib bunun səbəbini öyrənir. Balıqçılardan biri deyir, dənizdə bir neçə gün külək oldu. Balıqçılar ova çıxmadılar. İndi də balığın qiymətini elə qaldırıblar ki, gətirib satmaq sərf eləmir. Ertəsi gün Hacı Zeynalabdin faytona minib dəniz qırağına gedir. Balıqçılardan təzə tutulmuş balıq alır. Barmağından çox bahalı brilliant üzüyünü çıxarıb balığın ağzını atır. Balıq üzüyü udan kimi onu suya buraxır. Bir söz demədən evə qayıdır. Bu xəbər bütün balıqçılara yayılır. Balıqçılar qarnında brilliant üzüyü gəzirən balığın axtarışına çıxırlar.
İki gündən sonra Bakı bazarlarında balıq əlindən tərpənmək olmur. Balığın qiyməti elə ucuzlaşır ki, ən kasıb adamlar belə balıq ala bilirlər. Mətnimiz buydu uşaqlar. Bu mətnə uyğun qeydlər yəqin ki götürdünüz. Yəni, əgər götürmədisi bir də videonu əvvəl hissəyə gətirib yenidən dinləyə bilərsiniz mətni. Burada isə deyir ki, rəvayət olduğunu əsaslandıraq. Fikir versəz, burada deyilənə görə ifadəsinə yenə yer verilir. Doğrudan da deyilənə görə ifadəsindən istifadə olunur. Bu da təbii ki, rəvayətlərə xas olan bir xüsusiyyətdir. İkincisi, konkret il və ya faktlar yoxdur. Yəni, burada konkret hadisə yoxdur, konkret xüsusi olaraq bir il yoxdur ki, biz buna informativ mətn deyək ya da dəqiq mətn deyək. Bundan əlavə, bu mətndə Hacı Zeynalabdin Tağıyevin adı çəkilir. Hacı Zeynalabdin Tağıyev tarixi bir şəxsiyyətdir, düzdür. Xeyriyyətçidir eyni zamanda, Azərbaycanın tanınmış xeyriyyətçilərindən biri olmuşdu vaxtilə. Azərbaycana əvəzsiz xidmətləri olub Hacı Zeynalabdin Tağıyevin, əvəzsiz. Və biz buna görə də onu həmişə yaddaşlarda qalan tarixi bir şəxsiyyət kimi xatırlayırıq. Deməli, rəvayətlər də nə ilə bağlı olurdu? Məkanlarla və ya tarixi şəxsiyyətlərlə yadımıza salaq. Eyni zamanda mətndə möcüzəvi və qeyri-adi hadisə baş vermir. Yəni, bunlar nəyə aid idi? Əfsanələrə aid idi. Mətndə bu hadisələr başa vermədiyinə görə elə biz deyə bilərik ki, bu nədir? Əlbəttə ki, bu bir rəvayətdir. Davam edək. İndi isə dil qaydalarına keçid eləyirik. Cümlələrdə yazmaq feilin, gəlin bu hissəni biraz. Cümlələrdə yazmaq feilindəki şəkilçilərə diqqət edin. Hər bir cümlədə feilin zamanını və şəxsini müəyyən edin. Mən məktub yazdım. Əvvəlcə gəlin zamanı aydınlaşdıraq. Yazdım. Nə vaxtsa yazdım. Bitdi. Deməli, bu nədir? Keçmiş zamandadır. Eyni zamanda biz bundan əvvəlki dərsdə də demişdim. Keçmiş zamanı şəkilçilər nə idi? Dı, di, du, dü, muşmiş, muşmuş, bir də ıb, ib, ıb, ıb. Yəni, bu şəkilçilər keçmiş zamanın şəkilçiləridir. Burada da görürük ki, dı-dan istifadə olunub. Yazdım. Mən məktub yazdım. Fikir verirsiniz, mən. Bu nədir? Birinci şəxsin. Təki, yəni əvəz deyil, birinci şəxsin. Təkidir. Eyni zamanda feilə qoşulan şəxs sonluğu da həmçinin. Sən məktub yazırsan. İkinci də baxın. Yazırsan. Ir. Hansı zamanın şəkilçisi idi? İndiki zamanın şəkilçisidir. Şəxs olaraq isə sən. Əvəzliyə görə artıq biz bilirik ki, bu nədir? İkinci şəxsin. Təki, o məktub yazacaq. Acaq əcək. Bəli, gələcək zamanın şəkilçisidir. Burada o-dan bilirik ki, yəni o şəxs əvəzliyindən bilirik ki, üçüncü şəxsin təkidir. Feilin şəxsə və zamana görə dəyişməsi. Hərəkəti icra edən şəxsdən və zamandan asılı olaraq feillər müəyyən şəkilçilər qəbul edir. Bu zaman feili əvvəlcə zaman, sonra şəxs şəkilçisi qoşulur. Yəni, bunun ardıcılığı belədir. Birinci zaman şəkilçisi qoşulur uşaqlar, sonra şəxs şəkilçisi. Feil üçüncü şəxsin təkinə aid olanda şəxs şəkilçisi qəbul etmir. Məsələn, o çalışır, o çalışdı, o çalışar. Gördünüz, ancaq və ancaq bu nəyə aiddir? Üçüncü şəxsin təkinə. Üçüncü şəxs əvəzi, yəni üçüncü şəxsin təkinin əvəzliyi nədir? O. Yəni, o ilə başlayan, ümumiyyətlə, onu qoya bildiyimiz cümlədir. Məsələn, lalə çalışır. Laləyə nəyi qoya bilərik? O. Əvəz eləyə bilirik də, düzdür, laləni o şəxs əvəzliyi ilə əvəz eləyə bilirik. Lalə çalışır, o çalışır. Deməli, nə olur burada? Görürsünüz ki, sonluqda zaman, ır verilib, amma ırdan sonra, yəni zamandan sonra sonluq verilməyib. Deyirik ki, doğrudan da şəxs şəkilçisi qəbul etmir üçüncü şəxsin təki. Belə. B-yə baxırıq. Cümlələrdəki feillərin hansı zamana aid olduğunu müəyyən edin. Zaman şəkilçilərinin altından xətt çəkməklə cümlələri köçürün. Nümunədə verib, onlar kitabxanaya getdilər. Burada görürsünüz, dinin altından xətt çəkib və keçmiş zaman deyir. Bizə nə deyirdi şərtdə? Hansı zamana aid olduğunu müəyyən elə və zaman şəkilçisinin altından xətt çək. Burada işimiz zamanlıdır. İkinci cümlədə. Sən bu işi bacaracaqsan. Burada nə var uşaqlar? Acaq əcək var. Baxın. Bu da nəyə aiddir? Gələcək zamana aiddir. Çünki acaq əcək gələcək zamanın şəkilçisidir. Yazırıq ki, gələcək zaman. Siz artıq bunu dəftərinizdə yazarsınız bu şəkildə. Mən babamı çox istəyirəm. Burada baxın, ir. İr nə indi? İndiki zamanın şəkilçisidir.
Deməli, biz yazacağıq ki, indiki zaman. Söhbət hal-hazırdan gedirdi uşaqlar. Demir ki, mən babamı çox istəyirdim, ya da mən babamı çox istəyəcəm. Belə deyil, mən babamı çox istəyirəm. Yəni, bu davam edir, indiki zamandadır. Siz bu xəbərə çox sevinəcəksiniz. Burada da acaq-acaq verilib, yəni acaq verilib, deməli nədir? Gələcəkdir. Hələ olmayıb bu hadisə. Görürsünüz nə deyir? Deyir, siz bu xəbərə çox sevinəcəksiniz. Yəni, nə vaxt ki, bu xəbəri eşidəcəksiniz, onda da gələcək zamanda buna sevinəcəksiniz. O səbirlə hamını dinlədi. Baxın, burada di. Nədir burada? Keçmiş zaman. Hamını dinlədi. Biz sizi axşam yeməyinə gözləyirik. Biz sizi axşam yeməyinə gözləyirik. Baxın, uşaqlar, davam edir. Gözləyir. İr. İndiki. Yəni, hal-hazırda da gözləyirik. C-də deyir ki, verilmiş feillərdə şəxs çəkicisini müəyyən edin. Hərəkətin hansı şəxsi olduğunu, aid olduğunu deyin. Bayaq zamanı istəyirdi, indi şəxs çəkicilərini istəyir. Böldük. Uşaqlar, böldükdə hansıdır? Gəlin, əvvəlcə bunu tapmaq üçün biz əvəzliklərlə də baxaq. Böldük. Nə qoya bilərik bura? Hansı əvəzliyi qoya bilərik əvvəlinə? Biz. Birinci şəxsin cəmini. Biz böldük. Deməli, burada nə olur? Bəli. Gəlin, qırmızı ilə eləyək bunu. Daha çox, daha tez nəzərə çarpsın. Aha. Cücərdi. Burada uşaqlar, cücərdi də olmur. Nəyə görə? Baxın. Biz böldük, burada 3, yəni 3 birlikdə şəxs onluğu, yəni şəxs şəkilçisi kimi getdi. Amma cücərdi də deyir, o cücərdi. Ona görə biz nə demişdik? Üçüncü şəxsin təkində şəxs onluğu qəbul etmir, yəni şəxs şəkilçisi feylin sonuna gəlmir. Ona görə burada çəkə bilmirik. Yəni, yoxdur. Büdrədim, mən büdrədim. Əlbəttə ki, burada imdir. M, yəni. Bişirirsən. Sən bişirirsən. Bəli. Baxın, fikir verirsiniz, burada şəxs sonluqları hər biri nədən sonra gəlib? Baxın, şəxs sonluqları hər biri zaman şəkilsindən sonra gəlib. Böldü. Dı, di, du, dü-dən sonra, yəni dü şəkilsindən sonra gəlib. Cücərdi də yoxdur. Büdrədim. Görsünüz, D-dən sonra gəlib mı şəkilçisi. Bişirirsən. Bişirirsən də sən. Görürsünüz, ir. Yəni, indiki zamanın şəkilçisindən sonra gəlib. Buraxdılar. Uşaqlar, burada nə qoya bilərik? Onlar buraxdılar. Düzdür. Burada şəxs sonluğu onlara görə, yəni üçüncü şəxsin cəmi olduğuna görə cəmdə də lar artırılır. Onlar buraxdılar. Bu şəkildə. Bilərsiz. Siz bilərsiz. Bu nədir? Sonluq budur. Bəyənirik. Bəyənirik. Biz bəyənirik. Düzdür? Xoşladın. Sən xoşladın. Bəs deyirlər. Yenə onlar bəs deyirlər. Çağıracağıq. Biz çağıracağıq. Oxudunuz. Oxuduz tərəfiz olunur. Siz oxuduz. Düzdür? Daha sonra çaşıram. Mən çaşıram. Calayırsan nə olacaq burada? Şəxs sonluğu, yəni şəxs şəkilçisi bu olacaq. Hər birində işarə elədik. Sən calayarsan. Hansı şəxsə aid olduğunu da bir-bir vurguladıq. Mən özüm bu hissəni yavaş-yavaş dedim ki, yəni tam olaraq başa düşəsiniz. İndi isə Ç tapışırığına baxırıq. Nümunəyə əsasən cədvəl tərtib edin. Verilmiş feillər əsasında cədvəli doldurun. Dağıdacaqlar, inanmışıq, dərdi, dayandıq, güvənirəm, dəyişdiniz, istədim. Bu kimi feillər verilib və cədvəl çəkilir, feilin özü yazılır, zamanı müəyyən edilir, şəxs müəyyən edilir. Neysə, baxaq, bu hissədə mən qeyd eləmişəm, sizin daha yaxşı
görmeniz üçün dağıdacaqlar. Uşaqlar burada dağıdacaqlar. Görürsünüz, acaq, əcək var, düzdür? Deməli, bu nəyə aiddir? Gələcək zamanı. Onlar dağıdacaqlar. Bu nədir? Üçüncü şəxsin cəmi. İnanmışıq. Mış, miş, mış, müş. Dedik, hansı zamanı şəkilçisidir? Keçmiş zamanı şəkilçisidir. Biz inanmışıq. Birinci şəxsin cəmi. Dərdi. O, dərdi. Dı, di, du. Hansı zaman olacaq? Keçmiş zaman. Şəxsə gəldikdə isə şəxsonluğu qəbul etmədiyinə görə biz bilirik ki, o dərdi. Yəni, üçüncü şəxsin təkində nə etmir? Şəxsonluğu qəbul etmir. Üçüncü şəxsin təki. Dayandıq. Dı. Keçmiş zamanı şəkilçisidir. Biz dayandıq. Ona görə də nə deyirik? Birinci şəxsin cəmi. Güvənirəm. İr. İndiki zamanı şəkilçisi. Mən güvənirəm. Birinci şəxsin təki. Dəyişdiz. Di. Keçmiş zamana aiddir. Siz dəyişdiz. İkinci şəxsin cəmi. İstədim. Di. Keçmiş zamanı şəkilçisi. Mən istədim. Şəxs isə birinci şəxsin təki olur. Belə. İndi isə son tapşırığımıza baxaq. Qaçmaq, susmaq, görüşmək feillərini şəxsə və zamana görə dəyişin. Mən buna aid cümlələr yazmışam. Baxın. Oyunçular hərəkət zolağı boyu qaçdılar. Məsələn, mən burada keçmiş zamandan istifadə eləmişəm. Hardan bildi? Dı. Dı şəkilçisinə baxın burada. Oyunçular hərəkət zolağı boyu qaçdılar. Burada dı-ya görə keçmiş zamandır. Üçüncü şəxsin cəmidir. Nəyə görə? Burada lar əlavə olunub. Baxın. Oyunçular əvəz eləyə bilsək, nə ilə əvəz eləyərik? Hansı əvəzli ilə? Onlar. Onlar qaçdılar. Düzdür? Ona görə də deyirik ki, üçüncü şəxsin cəmi. Eyni zamanda da keçmiş zamandadır. İkinci də, bəs nə üçün susursan? Baxın, susursana baxacaq. Burada nə var? Ur. Deməli, nədir? İndiki zamandadır. Hal-hazırda soruşuram. Bəs nə üçün susursan? Burada san var, şəxsonluğu və biz bilirik ki, bu nədir? İkinci şəxsin təkidir. Yəni, feilimiz indiki zamandadır, ikinci şəxsin təkinə aiddir. Üçüncü cümləyə baxaq. Məktəbin yaxınlığındakı parkda görüşəcəyik. Burada acaq-acaq, düzdür, gələcək zamanı bildirir. Eyni ilə də biz görüşəcəyik. Biz görüşəcəyik. Nədir? Birinci şəxsin cəmi. Belə uşaqlar. Ümid edirəm qaranlıq qalan bir məqam olmadı. Elə sözünüzə yaxşı baxın.